ki, bu fitnələr baş verəndən sonra qardaşlar o bizim əvvəl təkvirçi dediyimizləri var da, hansıda ki təkvirçi kimi tanışıq və onlardan çəkinmişik, yəni sizi salamı kəsindir. İndi onlara qarşı yumşalıblar. Hətta deyirlər ki, bu qaldı elə bir o məsələlərindən geridə. Yəni şey. Hə, yəni çox yaxınlıq eləyirlər. Oturub çay içməyə də bir də yəni futboldan sonra baş verən şeydir. Tədbir özü. Ha, yəni belə yaxınlaşıblar dəhşətli dərəcədə. Yəni deyirlər ki, bu qaldı arxada bir məsələ. Yəni, sən Allah Teala nə buyurur? Allah Teala buyurur ki, "Və men yuridillahu fitnatahu falan tamlika lahu minallahi şey'a." Allah Teala bir insanın fitnəsini azmasını istəyərsə, sən de ona qarşı heç nə edə bilməzsən. Və artıq bu özü fitnədir də, insanın ayrı edə bilməməsi və biləndən sonra bu cür yaxın getməsi təhlükəli haldır. Yəni bəziləri də deyir ki, xavariclər, təkvirçilər xavaric deyillər. Yəni deyirlər oğlan aid deyil. Yəni təkvirçilər xavariclərə şey eləmirlər, yəni aid eləmirlər. Yəni fərq ola bilər, fərq ola bilər. Çünki belə baxanda xavariclər yəni böyük günaha görə təkfir eləyirdilər. Böyük günaha görə içki içdiyin yəni. Amma təkfirçilər isə böyük günaha görə eləməsinlər. Amma niyə görə təkfirçi adlandılar? Küfrə düşəni təkfir eləyirlər. Amma təkfirdə çaşıblar. Yəni qeydsiz, şərtsiz təkfir elədiyinə görə, sağa sola təkfir elədiyinə görə. Yəni bu fərq ola bilər. Amma sözsüz ki, o da aparır da axırda o da apara bilir. Yaxud da məsələn digər məsələlər, məsələn cihadistlər. İslamda cihad yoxdur. Cihadı var, qiyamətə qədər hökmdə qalacaq. Amma niyə görə onlara bu ad deyilir? Çünki deyir onlar yəni məqsəd eləyiblər o işi. Cihad eləyib ki, onlarda məqsəd olur. Yəni peyğəmbər salsam heç vaxt adam öldürmək məqsəd olmuyor. Və birini dəvət eləyib və sonra qəbul elə məsələlər, cizyə məsələsi olub. Üçüncü onda yəni cihad da bir vasitə olaraq dəvət üçün bir vasitə olub. Amma bunlarda isə məqsəd olduğu üçün, yəni bunların cihadiyun deyil və yaxud da təkfiriyun təkfirçilər, yəni küfrə düşənləri, çox vaxt bunu əslində küfrə düşənləri eləyirlər, amma o şərtlərə riayət eləmir. Düşdü bir söhb kafirdir.